Vətən müharibəsi şəhidi Eldəniz Verdiyev Göygöl rayonunda dəfn olunub. Şəhidin nəşi Göygölü Murovda qəsəbəsinə yaşadığı evə gətirilib. Şəhidin cənazəsinin önündə qurban kəsilib. Dəfn mərasimində şəhidin yaxınları, hərbçilər, Kəlbəcər və Göygöl rayon icra hakimiyyətinin nümayəndələri iştirak edib. Daha sonra şəhidin nəşi Göygöl rayon şəhidlər xiyabanına aparılaraq dəfn edilib. Mərasimdə yayılma ateşi açılıb. Dəfindən sonra şəhidin tabutuna bükülmüş üç rəngli bayraq Eldəniz Verdiyevin atasına və qardaşına təqdim edilib. Mən 8 ayda oğlum Eldəniz 8 ayda itkin düşmüşdü döyüşlərdə. Mən fəxr edirəm ki, Allahın bu günümə şükür, gənə heç olmasa saflıq gözümüz yolda gəlirdi. Allah canım prezidentimizi qorusun, ona dəyilməsin. Mən gənə deyirəm, torpaqlar hamımızın torpaqları, torpaqları seçkini yoxdur. Qeyd edək ki, 1999-cu il təvəllüdlü Verdiyev Eldəniz Rabiloğlunun nəşinin iyunun 2-sində Murovdağ istiqamətində tapıldığı açıqlanıb. Müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu olan Eldəniz Verdiyev vətən müharibəsinin ilk günlərində itkin düşüb.